Demem telefonum sende, olar powerbank'ı veresen bana. Ne var sen bende zahit kaz diye bırak. İki de faiz dolsun, iki faiz veririm sana, kaytarırım. Yaxşı ol. Çok sağ ol, çok sağ ol kardeş. Bende şurada var. Bu powerbank da balaca powerbank. Sen gedəndən sonra mən də öz telefonumu təzdən zaryatka qoyum da. Bu nədir ki, bax balaca şeydə, bax dur buru. 2% yıxsın, qaytarıram. Neyindirsən, yalasən? O harada tapdı? Bu notebookda bir dənə fail göndərirəm, telefondan açılmadı. Yanda la, yan. Bir dənə tez göndərim, verəcəm, narahat olma. Ha, yaxşı. Aa, sən lafaq elədin, o kişi. Bir dənə maşını xotiyyək veririk də, nə olub ki? Ay, yer getirətdi ol ya, mən kim gücüm qutarıb, bu dəlidir, nədir? Xotlanmadı. Ay, hiç olmasa gəy itəliyək, gəl.